Rusiyalı məşhur qanuni oğru Vasya bandit ayaması ilə tanınan İqor Kokunov axtarışa verilib. Xəbər verilir ki, Vasya bandit Rusiya Federasiyasının cinayət məcəlləsinin 210-cu kriminal iyarxiyada yüksək statusa malik olma maddəsi ilə ittiham edilirdi. Barəsində ev tustaqlığı, qəti imkan tədbiri seçilmiş, ayağına elektron qandal vurulmuşdu. Məlumata görə, qanuni oğru hansısa yolla elektron qandaldan qurtularaq aradan çıxıb. Vasya bandit 1993-cü ildən qanuni oğru statusu daşıyır. O, Rusiyanın kriminal mühitindən kifayət qədər nüfuza malikdir. Vasya bandit əsasən Novosibirsk vilayətində fəaliyyət göstərən kazinolara himayədarlıq edib. Vasya bandit soyğunçuluq, oğurluq, hədə qorxu ilə pul tələb etmə və s. bu kimi cinayətlərə görə dəfələrlə məhkum olunub. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.